dinləyicilərim, sizə Zabraqdan Məhəmmədliyə gedən yolun üstündə 400 torpağın içində yerləşən, gördüyünüz bax 2 mərtəbə üstün mansard, bir üst mansard. Həyətdə bir dənə də əlavə ev var ki, yəni onda da ikinci bir ailədə yaşaya bilər. Əzizlərim, qeyd etdiyim kimi ev 400 torpağın içində yerləşir, 6 otaqdan ibarətdir. Buyurun evlə sizi tanış edin. Bu evimizin giriş səsidir. Bura mətbəx. Bu qonaq otağı. Maşallah, qonaq otağını böyüyün görürsünüz əzizlərim. İnşallah toy qismət eləsin. Bura sanuzel. Ədəbxana ilə sanuzel ayrı-ayrılıqdadır. İndi isə ikinci mərtəbə ilə tanış olaq. Əzizlərim, evin tikintisi zamanı yüksək keyfiyyətli materiallardan istifadə olunub, hər tərəfi qoşabaşlı. İndi isə biz ikinci mərtəbədəyik. Hal-hazırda. İkinci mərtəbədə balkona çıxışdı. Bu bir ailə otağı. Bu ikinci ailə otağı. Bu üçüncü yataq otağı. Əzizlərim, gördüyünüz kimi ev külfət evidir. Həyətdə də, hər iki mərtəbədə də, birinci mərtəbədə, ikinci mərtəbədə də sanuzel qovşağı var. Bu da yenə bir yataq otağıdır. Əzizlərim, indi isə üçüncü mərtəbəyə qalxırıq, yəni mansard olan hissiyə. Mansarddan 3 dənə balkona çıxış var. Buraya gördüyünüz kimi barışımızı. Bax, buradan mansarda bir dənə həyətə xod, balkona xod yanı çıxış. İkinci hissəsindən balkona çıxış. Bu hissədən də yenə üçüncü tərəfə çıxış. Əzizlərim, evin qiyməti 175 min manatdır. Evində torpağında quxçası var. Yəni, olmayan sənət yoxdur, əzizlərim. Hər kim alsa Allah xeyrini versin.
real alıcı ilə qiymətdə razılaşma evi yəz tərəfindən olacaq.